Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Reportyorların Azadlığı və Təhlükəsizliyi İnstitutunun direktoru Emin Hüseynov ABŞ-a səfəri çərçivəsində media hüquqlarını müdafiə təşkilatlarının beynəlxalq maliyyə qurumları ilə keçirdiyi görüşlərdə iştirak edir. Emin Hüseynovla Skype vasitəsilə müsahibə keçirmişik. Emin bəy, çox təşəkkür edirik proqramımıza qoşulduğunuza görə. Səfərinizin əsas məqsədi nədən ibarətdir? Hansı görüşlər keçirirsiniz? Bu dəfəki ABŞ-a səfərin məqsədi əsasən Dünya Bankının illik toplantısına qatılmaq idi vətəndaş cəmiyyəti fəalı kimi. Çünki bildiyiniz kimi ötən həftə Dünya Bankının 5 günlük toplantısı keçiribdi. Burada təxminən 10 minə yaxın nümayəndə iştirak edibdi və bu görüşlərdə çoxlu sayda vətəndaş cəmiyyətinin nümayəndələri də olublar. Biz həmkarlarımızla birlikdə Azərbaycanın və regional layihələrin, Azərbaycanla bağlı olan layihələrin maliyyələşməsində insan haqlarının və demokratiya inkişafı faktorlarını nəzərə almaqla maliyyələşməni davam edib etməmək barədə ictimai vəkilliyi aparırdıq. Əsasən də bu müstəvidə iki tərəfli görüşlərimiz olub. Dünya Bankının rəsmiləri ilə və digər Dünya Bankı qrupuna daxil olan institutlarla bağlı bu ətrafda fikir mübadiləsini aparmışdıq. Siz hansı reaksiyaları müşahidə edirsiniz beynəlxalq maliyyə qurumlarından? Beynəlxalq maliyyə qurumları çox narahatdırlar ki, Azərbaycan mədən sənayesinin şəffaflıq təşəbbüsündən çıxarılıbdır və demək olar ki, üzlüyünü dayandırıbdır. Və həmçinin də açıq hökumət təşəbbüsündə də onun iştirakı növbəti ilə kimi faktiki olaraq qeyri-müəyyən statusda qalması da ciddi narahatlıq doğurur. Çünki Azərbaycanla və xüsusilə də Cənub Qaz Dəhlizi layihəsi və yeni neft hasilatı ilə olan potensialın inkişafı elətdirilməsində Qərb kifayət qədər maraqlıdır, lakin eyni zamanda bu cür, belə deyək, acınacaqlı insan haqları durumu, siyasi məhbuslar və şəffaflıq sayəsində və hesabatlıq sayəsində durumun geriyə getməsi onları ciddi narahat edir. Və bəzi institutlar artıq bu barədə ciddi düşünməyə başlayırlar ki, Azərbaycanın, belə deyək də, növbəti layihələrini, Azərbaycan hakimiyyətini dəstək verib verməmək barədə artıq kifayət qədər ciddi fikirlər ortaya çıxıblar. Və biz əminik ki, bizim işimiz kifayət qədər məhsuldar olacaq. Yəni, hakimiyyət məcbur olub işindəki, belə deyək də, insan haqları ilə bağlı rəftara yenidən baxacaq və ölkədə şəffaflıq sayəsində islahatlara, həqiqi islahatlara addım atacaq. Atmasa, durumları kifayət qədər asılı olacaq beynəlxalq maliyyə durumları. Hərçənd ki, dünən, misal üçün, Avropa Yenidən Qurma və İnkişaf Bankı Azərbaycana Cənub Qaz layihəsi üçün yarım milyard dolların ayrılmasını təsdiqləyib artıq. Lakin Avropa İnkişaf Bankı və xüsusilə də biz nəzərə alırıq ki, Dünya Bankı daha ciddi tələblər səsləndiriləcək və çalışacaq ki, işimizi davam elətdirək onlarla. Çünki heç nə etməməkdənsə onlarla mütəmadi olaraq əlaqələndirmədə iştirak etmək daha çox nəticə verir. Son zamanlar beynəlxalq hüquq müdafiə təşkilatları insan haqları pozuntularına yol verən ölkələrə qarşı sanksiyalar mexanizminin tətbiq edilməsi məsələsini qaldırır. Bununla bağlı müzakirələr aparılırmı? Bununla bağlı ABŞ-ın bir neçə rəsmi qurumları ilə, o cümlədən Dövlət Departamentinin rəsmiləri ilə də görüşlərimiz olub və biz onların diqqətinə Azərbaycandakı son tendensiyaları bir daha çatdırdıq və xüsusilə də ABŞ-ın maliyyə sisteminə cavabdeh olan dövlət qurumlarına nəzərə çatdırdıq ki, Azərbaycan hakimiyyəti artıq ABŞ-ın maliyyə sisteminin bir elementlərini SWIFT kimi, misal üçün, sistemi çirkli pulların yuyulması üçün istifadə edir. Bu isə ABŞ-ın federal qanunlarının pozulması deməkdir və buna əsas verə bilər ki, ABŞ-ın federal hökuməti Azərbaycan məmurlarının, yüksəkçinli şəxslərin
ABŞ-ın maliyyə sistemini qanunsuz yollarla maliyyə fırıldıqları üçün istifadə edilməsinin qarşısını almalıdırlar və bunun üçün artıq kifayət qədər elementlər var və qlobal Magnitski aktının da gələcək növbəti ildəki perspektivlərini də müzakirə elədi və biz artıq bildirmişik ki, çoxlu sayda potensial namizədlərdən ibarət olan belə deyək listlərimiz var ki, bu insanlar mütləq ABŞ-ın ən azından bu qanunvericilik aktına əsasən artıq sanksiyalara məruz qoyulmalıdır. Ən azından biz görürük ki, bugün bu trend heç ABŞ-da yox. Kanada'da da artıq bu qlobal Magnitski aktının analoğu qəbul olunub və qüvvəyə düşür və əminik ki, Şimali Amerika kimi iki nəhəng dövlətin ABŞ və Kanada'nın ərazilərində Azərbaycanda insan haqlarına belə deyək, hörmətsizlik və laqeydsizlik və həddindən artıq aqressiyanı tətbiq edən şəxslərə qarşı tezliklə sanksiyalar qəbul olunacaq. Yəni bu vaxtla bağlı suallardır. Ola bilsin bu 3 aydan sonra, 4 aydan, 5 aydan sonra olacaq. Amma əminik ki, növbəti ilin ortalarında artıq biz görəcəyik ki, bu qanunlar konkret olaraq işləyir və biz digər Azərbaycan insan hüquq müdafiəçiləri ilə birlikdə digər təşəbbüsləri də bir daha dilə gətirdik ki, təkcə qlobal Magnitski aktı yox, Azərbaycan demokratiya aktının analoğu olan növbəti qanun təşəbbüsünün qəbulun zərrəti artıq yetişib. Çünki son korrupsiya skandalları da göstərib ki, ən azından ancaq 2 il ərzində Azərbaycan hökuməti 3 milyard dollara yaxın pulu Azərbaycan vergi ödəyicilərindən oğurlayıb, kənara çıxarıb və bu müxtəlif belə deyək, cinayət xarakterli əməllərə xərcləyərək, o cümlədən çirkli siyasi lobiçiliyə xərcləyiblər və bunun qarşısının alınmasının ABŞ-ın birbaşa qanunlarından irəli gələn məsələ olduğunu bir daha nəzərə çatdırdı. Və əminik ki, artıq bu sayədə daha ciddi addımları birlikdə digər vətəndaş cəmiyyəti qurumları ilə xüsusilə yerli və ABŞ-da yerləşən beynəlxalq təşkilatlarla birlikdə bu sahədə səylərimizi birləşdirəcəyik. Və növbəti həftənin birinci günə kimi də New Yorkda və Vaşinqtonda bu sahədə əlaqələndirmə görüşləri də keçiririk. Həm yerli Azərbaycan diasporanın demokratik dəyişiklikləri istəyən şəxslərlə birlikdə də əlaqələndirici görüşləri olur. Amma rəsmi qurumlara gəldikdə biz artıq burada bir çox şeyləri başa düşüblər ki, Azərbaycan hökuməti kifayət qədər ciddi qanun pozuntularına yol veribdir və artıq buna göz yummaq, hətta ABŞ-da bu hansısa strateji belə deyək, marallara görə də dəyməz. Ən azından növbəti aylarda durumun ciddi şəkildə dəyişməsini hiss edəcəyik. Hərçənd ki, Azərbaycan hökuməti də, xüsusən də Azərbaycan səfirliyi burada öz lobiçilik fəaliyyətini kifayət qədər 3-4 dəfə gücləndiribdir. Yəni, ən azından maliyyə hesabatları ilə tanış olduqda görürük ki, müxtəlif lobi şirkətlərin əks işə qoşulmasının effekti 3-4 dəfə çoxaldıbdır Azərbaycan hökuməti. Lakin buna baxmayaraq da biz də öz işimizi davam elətdiririk və əminik ki, həqiqəti çatdırmaq, həqiqət uğrunda mübarizə aparmaq daha asan da olur ki, nəinki yalan söyləyib siyasi lobbiçilər vasitəsilə aha qara deməkdir. Sizin qardaşınız Mehman Hüseynov hələ də həbsdədir. Beynəlxalq təşkilatlar onun həbsinin jurnalistika fəaliyyəti ilə əlaqədar olduğu və xüsusilə də Mehman Hüseynovun korrupsiya hallarının cəmiyyətə çatdırılması ilə bağlı olduğunu bildirir. Mehman Hüseynovun durumu ilə bağlı hansı məlumatınız var? Mehman Hüseynov özünü yaxşı hiss edir həbsxanada olsa da. Kifayət qədər diqqət Mehmanın işinə var. Təəssüfləndirici hal odur ki, Ali Məhkəmə belə deyək, növbəti hüquqi fırıldağa yol verdi. Qərarı tam ləğv etmək əvəzinə və Mehmanın heç bir günahı olmadığı bir halda Ali Məhkəmə qərarı ləğv etməlidir. Lakin bilirsiniz ki, məhkəmə yarımçıq bu qərarı ləğv edibdir və apellyasiya məhkəməsinə yenidən baxılması üçün göndərilir ki, biz hesab edirik ki, bu işi Azərbaycan hakimiyyəti ən azından ona görə edib ki, iş daha tez Avropa İnsan Hakları Məhkəməsinə getməsin və Azərbaycanda oxşar hüquqi proseduru
İlqar Məmmədovun da işində Ali Məhkəmə etmişdir ki, İlqar Məmmədovun Avropa İnsan Hakları Məhkəməsindəki şikayətin baxılmasını yubatmaq üçün məhz bu, belə deyək, hüquqi prosedura əl atıblar. Bu demək deyil ki, Mehman Hüseynov növbəti apellyasiya məhkəməsinin qərarı ilə azadlığa buraxacaq və günahsız olduğu sübuta yetiriləcək məhkəmətə. Biz buna inanmırıq və əminik ki, Mehmanı ancaq ciddi, belə deyək, siyasi tələblər səsləndirildikdən sonra, yəni beynəlxalq tərəfdaşlar tərəfindən, xüsusən də Avropa Birliyi və ABŞ və ATƏT-in aparıcı ölkələri tərəfindən bu tələblər, sanksiya çağırışları daha ciddi şəkildə səsləndirildikdə, Mehman Hüseynov və digər siyasi məhbuslarımız tezliklə azadlığa çıxacaq. Və yenə də deyirəm ki, Mehman Hüseynov bugün Azərbaycan həbsxanasındadır. Təəssüflər olsun ki, biz bugün görürük ki, Azərbaycan hökuməti, təkcə Mehman Hüseynov kimi jurnalistləri həbsə atmaqla yox, artıq öz oponentlərini Azərbaycandan kənarda da artıq başlayıblar sıxışdırmağa. Əfqan Muxtarlının işi, Fikrət Hüseynlini Kiyevdə saxlayıblar Interpol xətti ilə. Və bilirsiniz ki, Maltada 2 gün bundan qabaq çox qalmaqallı bir siyasi qətl hadisəsi baş verib və bu jurnalist, qətlə yetirilən jurnalist də məhz Azərbaycanla bağlı, Azərbaycan oliqarxları ilə, hakim ailələrlə bağlı Malta siyasi elitasının sıx bağlantıları barədə demək olar ki, hər həftə araşdırmalarını dərc edirdi və biz bugün həmin xanımın işi ilə də bağlı BMT-də də, müvafiq görüşlərdə də çağırmışıq ki, BMT-nin Təhlükəsizlik Şurasının xüsusi bir proseduru var ki, müstəqil komissiyaların yaratmaqla və konkret nümunələr də göstərmişik ki, vaxtı ikən Pakistanda Benazir Bhutto və Livanda Rafiq Haririnin müxalif siyasətçilərinin qətlili həmin hökumətlər tərəfindən yox, BMT tərəfindən, müstəqil komissiyalar tərəfindən araşdırılıb və biz bu mexanizmi bu şəxsin işində də tətbiq etməyə çağırırıq. Çünki hal-hazırda biz heç kəsin təqsirsizlik prezumpsiya hüququnu pozmuruq. Yeganə tələbimiz budur ki, əsaslı şübhələr var ki, bu şəxs Azərbaycanla bağlı ciddi Azərbaycan hökumətini və siyasi elitasını narahat edən yazıları yazıb, təxminən yüzlərlə Azərbaycan oliqarxlarının və onların övladlarının Maltada qanunsuz yolla pasportlarının alınması kimi araşdırmalarını dərc etməyə hazırlaşan bir şəxsi öldürüblər və maraq və motivləri olan hər bir tərəf araşdırmalıdır və biz bununla bağlı həmçinin də Azərbaycan baş prokuroruna da müraciət eləmişik ki, Azərbaycan prokurorluğu da istər-istəməz bu işi araşdırmalıdır. Biz əminik ki, onlar heç nəyə araşdırmayacaqlar, amma özümüzə düşən borc kimi hesab edirik ki, bizim vətəndaş cəmiyyəti qurumu olaraq, xüsusən də jurnalistlərin müdafiəsi ilə məşğul olan bir qurumu kimi, biz onlara bu sorğu ilə müraciət etməliyik və Azərbaycan hökumətini də biz çağırırıq ki, bu qətlin araşdırmalarını və Azərbaycandan potensial olaraq bu işdə əli ola biləcək hər bir tərəfi işdə iştirakını araşdırsınlar və ictimaiyyətə, yerli və beynəlxalq ictimaiyyətə məlumat etsinlar. Odur ki, yenə deyirəm ki, Mehman Hüseynovun işi görürsünüz ki, təkcə problem deyil, digər jurnalistlərin də işi ciddi problemlərə çevrilir və təkcə Azərbaycanda yox, beynəlxalq arenada da, xüsusən də Azərbaycandan yazan jurnalistlər bugün yaxşı durumda deyirlər. Çox sağ olun, Emin bəy, təşəkkür edirəm müsahibəyə görə. Siz də sağ olun, Dilşad xanım.